Salam, dəyərli, hörmətli izləyicilərimiz, hər birinizi salamlayıram, hamınızı xoş gördük. Şəhid analarına yardım fondu kanalının tərkibində bir gündə çəkilişimiz başlayır. Masallı rayonunun Çaxırlı kəndində Qazi Nurlan qardaşımızın evi tikilir. Bugündən artıq evin su bağışlarına başlayırıq. Allah bir daha bütün ustalarımızın əlin qolun var eləsin. Allah bütün zəhmət, əziyyət çəkən İzləyicilərimizin hər birinə razı olsun, hər bir kəsə öz təşəkkürümüzü bildiririk və başlayırıq günləri. Evimizin su baxışına artıq içərdən işlərimiz davam edir, izləyicilərimiz üçün inşallah göstərəcəm çəkib. Allah hər bir kəsdən razı olsun, Allah bütün izləyicilərimizi var eləsin. Bax, burada da qardaş yavaş-yavaş palçığını tutur, hazırlayır, usta da içərdə. Su baxışına davam edir. İndi inşallah görək bunun içinin betonun üstü yaşqasını görək bir günləri verək ki, sabahdan artıq palçıq burada tutulsun ki, buradan da içəri işin daha tez getməsi üçün aparılsın. Ustamız da maşallah olsun, bax görürsünüz. İçərinin suvağını vurur. Yavaş yavaş Allah köməyində dursun, Allah canı sağ eləsin. Artıq bir otağımızın iki dənə divarı. Demək olar ki, suvanıbdır, yavaş-yavaş işlərimizi də davam edirik qaydasında. Yorulmuyorsan aşkım. Allah razı olsun varla. İçərdən hörmətli izləyicilərimiz, su baxışımız davam edərkən qoy izləyicilərimizə də yenə məlumat verim. İnşallah bax, günləri buranın betonla istiyaşqasını verək ki, ustalarımız üçün də rahat olsun. Sabahdan bax, burada tutulacaq evin içərinin qumunu vermək üçün, palçığını vermək üçün inşallah buranın betonunu görə indi birazdan kənd uşaqlarından çağıraq köməkli. Onun betonunu da verəcək. İndi buradan da içəri keçib gəlmələr üçün üstü deyir, taxta qoyub hərəkət eləyə bilərik. Biz də inşallah görək çalışırıq ki, ustalarımızın işi lap tez geçsin. Hər şey inşallah öz qaydasında davam eləyər. Allah əziyyət çəkənlərin hamısını canı sağ eləsin. Allah hər birinizdən razı olsun. Və qardaşımız da parçıq. Yorulmuyorsun qardaş, Allah köməyin olsun. Hava 2-3 günü idi, yaxşı sərin keçirdi. Nəsə dinlən istilər başlayıbdır.
Maşallah olsun, evi de çok güzel çıkıbdır. Bütün izleyicilerimizin de kömüyle, desteğiyle inşallah. Bak bu evi de tez bir vaxta dikilerek təhviz verilecek Allah korusun. Bütün izleyicilerimizin hamısını desteğe, yardıma çağırıram. Bilirsiniz evin şikatur işinin ustalarının puludur. Bak o gördüğünüz qumun puludur, evin alçıpanlarıdır, onun Bakıdan gəlməyidir. Hamısının bərabər pulu bir yerdə 3000 manat pul eləyir. Dünən akşam canlı yayınımızda artıq o 3000 manatın 1500 manatını tamamlamışıq, hörmətli izləyicilərimiz. 1500 manatımız qalıb, inşallah onu da izləyicilərimizin dəstəyi ilə günləri canlı yayında da yarı hissəsini yığıb, qalanını da sabahları inşallah canlı yayınımızda yığaq ki, qarşımızdakı bu 1-2 gün ərzində bu evin demək olar ki, bütün alçıpanıdır, qumudur, ustaların əmək haqqıdır. Hamısını bir yerdə yığıb tamamlayıb belək dəyərli dostlarımız. Bunun üçün də sizlərin yardımına ehtiyacımız var, dəstəyinizə ehtiyacımız var. Ona görə buyurun qoşulun, izləyin canlılarımızı, gücünüz nəyə çatırsa, maddi gücü çatan izləyicilərimiz maddi, mənəvi gücü çatan izləyicilərimiz də mənəvi köməklərini, yardımlarını göstərsinlər. Allah özü bir daha bütün zəhmətə, əziyyət olan hər kəsin canı sağ eləsin, ömürləri uzun olsun inşallah. Usta, bu qırmızı kərpiz kubikdən yaxşı fikirsiz bu arada insan. Yoxsa fərq var? Siz tərəflərə gəlib çıxmır, hə? Biz tərəfdə var. Var ama istifadə olunmur bu kadar. En çok kubik işlənir. Bu arada bu tane. İsti soyuğa deyirlər bu yaxşıdır. Ha? İstiyə soyuğa deyirlər bu yaxşıdır. Ha, bu yaxşıdır. Havalanma var da bunun içində. Boşda olan bir şey. Lan çağ boş olur. Havalanma verir. Əyrilik su vaxta çıxır usta, yoxsa bir şeydə zamaskı işin də düzəlmir. Necə əyrilik? Divar da əyrilik olarsa. Mən çox şikatırıcam. Şikatırıcam. Sonra ən son düzəldirsən, su maliyyə arxada yana əziyyət çəkmək. Burada yaxşıdır ki, qırmızı kərpicin öz zavodu var. Ölçmüsən heç günə neçə kvadrat vurursan, yoxsa yox? Ölçmüsən günə neçə kvadrat vura bilirsən, yoxsa yox? Necə? Ölçmüsən günə neçə kvadrat vura bilirsən, yoxsa yox? Dedim ki, belə ölçürəm, 45 vururam, 45 vururam, 60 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 vururam, 45 vururam, belə. Ən azından 40 vururam. Su var, şağır işte. Ağır işdir, əlbəttə ki, hələ qriyazın iş budur. Ondan sonra əziyyətli işdir. Ümumiyyətlə, palçı işi ağır. Qriyazın işdir, mümkün işdir. Sənətlərin ən ağır sənətlə labıdır. Su vaxtdır, ha. Su ağırdır.
10 da gerek bacara bilirsin. 10 vurasan divarda kalır. Mişar gətdim qoydum orası. Bax belə də arkadaşlar görürsünüz. İşlerimiz öz qaydasında devam edir. Bax belə davam edirik. Hörmətli izləyicilərimiz, hamınızdan dönə-dönə xahiş edirəm. Fəal olun kommentlərdə, hamınızın fikrinizi gözləyirəm. Kommentlərdə fikirlərinizi qeyd edin, yazın. Allah qoysa hər şey yaxşı olar inşallah. Allah böyükdür. Allah bir daha köməyinizdə olsun. Çəkilişlərimizi bilirəm, hamı maraqla gözləyir, izləyir. Allah Taala əziyyətə əmək olanların da canı sağ eləsin. Kim əziyyət çəkir, kim kömək eləyir, maddi, mənəvi, fiziki, kimin nə köməyi var, Allah hər birinin canı salamat eləsin. Allah hamısından razı olsun. Dəyərli izləyicilər, həm çəkilişimiz gedir, həm də bax görürsünüz canlı yayınımız davam edir. Xahiş edirəm, hamı bəyənsin, hamınız köməyini göstərsin. Yox, Təranə xala, mayaq qurulubdur, bir-bir qurur, vurur, otağın bir mayaqını qoyur, vurur, qoyur, vurur belə. Belə düzlüyü çıxır, əsas düzlüyü çıxacaq evin zamaskasında. İndi bu əyriliklərin hamısı su vaxtda düzəlir, divarda əgər əyrilik varsa. Amma əsas evin belə deyim də divarının tam düz olmağı şpaklovka işində zamaskada düzələcək.
Davam edir. Bax belə gözəl işlərimiz, dəyərli izləyicilərimiz, həm çəkilişimizdə olan, həm canlımızda olan izləyicilərimiz. Allah hamınızı var eləsin. Həminiz də sağ olsun. Bax belə ustaların çayı da zətdir. Hamısı vaxtı vaxtında verilir. Aminən. Allah köməyiniz olsun. Ağdaşlıdır Ay Musa. Vidadi əmimiz var. Rusiyada, qərb ölkədə qalır. Allah Vidadi əminin də canı sağ eləsin. Allah qardaşına da qəni-qəni rəhmət eləsin. Yana ustaların üçün ver, narahat olma. İşləyirlər, işləyirlər. Abi istəyir. Yo, vidadəmi, nə bilim, indi o qədər, bəlkə siz başqa vidadəmini deyirsiniz, canımızda olan izləyicilərimiz. Bəyənməmiz var, maşallah olsun, hamımız bəyənin, dəyərli dostlarımız. Dəyərli izləyicilər, çəkilişimizi davam edirik. Hazırda su bağışımız görsünüz, davam edir. İçəridən də keçək, baxaq, bir dənə ustamız görək. İşlərin hara qədər aparıb, artıq bir otağımız yavaş-yavaş yekunlaşır. Dəyərli dostlar, yavaş-yavaş çəkilişimizi yekunlaşdırıram, yerləşdirəm. İzləyicilərimiz də istəsin, baxsınlar. Bu günləri, bax, bu gedən işlərimizi gördük, sizlər üçün çəkib göstərdik. İnşallah YouTube-da birazdan bax, bu gözəl kadrımızı girib istəyərsiniz, baxarsınız. Kommentlərdə də fikirlərinizi gözləyirik, dəyərli dostlarımız. Buyurun, siz də kommentlərdə öz fikirlərinizi qeyd edin, yazın.